6 fevral 2023-cü il Türkiyənin 11 əyalətinin gözlənilməz fəlakəti. 2 il öncə əsrin fəlakəti bütün dünyayı sarsmışdı. Dünyanın bir çox ölkələri, onlar arasında Gürcüstan da əsrin zəlzələsində zərər çəkən insanlar üçün yardım kampaniyasına başlamışdı. Gürcüstan Azərbaycanlıları Konqresinin təşəbbüsü və təşkilatçılığı ilə bölgənin bir neçə bələdiyyəsində, o cümlədən Marneuli şəhərinin özündə, Marneuli bələdiyyəsinin Sadaxlı, Şulaver, Qasımlı, Qaçağan, Kəpənəkçi, Alqet ərazi vahidliyində, Candar və Qızılhacılı kəndində, Çalka bələdiyyəsində, Ərcivan, Sarvan ərazi vahidliyində, Gödəklər, Bareti və Qızılhacılı kəndində, Bolnisi bələdiyyəsində, Faxralı, Saraçlı, Kolayır kəndində və bu kimi bir neçə yerlərdə start vermişdi. Yardım kampaniyası çərçivəsində bölgənin hər yerindən maddi mənəvi dəstək olanların sayı hesabı yox idi. Böyükdən kiçiyə hər kəs zərər çəkmişlərin ehtiyaclarını qarşılamaq üçün əllərindən gələni əsirgəmirdilər. Ən çox isə diqqət çəkən məqam azyaşlıların zəlzələdə dağıntılar altından çıxarılmış öz həmyaşıdlarına dəstək olmaları idi. Azyaşlılar da valideynlərinin onlara verdikləri məktəb xərcliklərini və öz oyuncaqlarından gətirərək həmyaşıdlarına dəstəklərini bildirirdilər. 10 günə yaxın davam edən kampaniyada Gürcüstan Azərbaycanlıları Konqresinin əməkdaşları və kənd ərazi birliklərindəki nümayəndələri gecə-gündüz bilmədən ərzaqların və əşyaların toplanıb yığılmasında canla başla çalışırdılar. Gürcüstan Azərbaycanlıları Konqresi tərəfindən təşkil olunan yardım kampaniyasına həmçinin iş adamları da qoşulmuşdular. Toplanmış yardımların nəqlini Azebi təşkilatının tərkibində olan SAR qrup təşkilatı və Faxralı kəndindən könüllü iş adamı öz üzərinə götürmüşdü. Həm Gürcüstan Azərbaycanlıları Konqresinin əməkdaşlarının, həm də Kolayır, Kəpənəkçi və Faxralı kəndlərinin əhalisinin yüklədikləri ərzaqlarla və əşyalarla dolu 3 tır Gürcüstan Azərbaycanlıları Konqresinin sədrinin və parlamentin sabiq millət vəkili Ramiz Bəkirovun rəhbərliyi ilə yakın əməkdaşları Gürcüstan sərhədinə ən yaxın olan Kars vilayətinə yollanmışdılar. Gürcüstanın nümayəndə heyətini Karsda vilayətin vali yardımcısı, Kars vilayətində AFAD şöbə müdiri və onun əməkdaşları, 112 çağrı mərkəzinin müdiri, professor Erol Aydın, jurnalist Erbil Hürüyurt və iş adamı Kamil Yılmaz qarşılamışdı. Toplanan ərzaq, əşya və maddi yardım Kars nümayəndəliyinə təslim edilmişdi. Kars nümayəndəliyi və eləcə də Kars valisinin yardımcısı Muhammed Furkan Tuna ilə cəb nümayəndə heyəti arasında baş tutan görüşdə vali yardımcısı qonaqlara təşkil olunan yardımlara və Türkiyənin çətin günündə maddi və mənəvi dəstəyini əsirgəməyən Gürcüstan vətəndaşlarına dərin minnətdarlıqlarını bildirmiş və əsrlərə dayanan dostluq və qardaşlıq əlaqələrinin nə qədər dərin və sarsılmaz olduğunu bildirmişdilər. Səfər çərçivəsində nümayəndə heyətinin tərkibində olan Kolayır kənd sakinləri Füzuli Hüseynov, Valiko Məmmədov, Zəngimar Musayev və Nazir Bayramov Malatyaya səfər edərək orada zəlzələdən zərər çəkmişlərə baş çəkmişdilər. Gürcüstan Azərbaycanlıları Konqresinin sədri Hüseyn Yusubov, sabiq deputat Ramiz Bəkirov və nümayəndə heyətinin üzvləri öz növbələrində yüksək səviyyədə qarşılandıqlarını dilə gətirərək təşəkkürlərini bildirmiş və eyni zamanda iki xalqın pis və yaxşı günündə hər zaman bir-birlərinə dəstək olduqlarını bir daha vurğulamışlar və zəlzələdə həyatlarını itirmiş insanlara görə dərin hüznlə başsağlığı vermişdilər. Qardaş Türkiyədə baş vermiş bu əsrin ən dəhşətli fəlakətinlə bağlı ölənlərə Allahdan rəhmət diləyirəm. Yaralılara acil şəfalar diləyirəm və orada fəaliyyət göstərən afadçılara mən Allahdan qüvvə, səbir və mətanət arzu edirəm. Həqiqətən onlar çox böyük zəhmətlər çəkirlər. Gürcüstan Azərbaycanlıları Konqresi olaraq orada həmən fəlakət olduğu gün sabahı yardım səfərbərliyi elan etdik. Həmin səfərbərlik çox qısa müddətdə 3 tür yük toplandı, yardım toplandı. İstər Faxralı kəndində, istər Bolnis Kəpənəkçidə, istər Kolayır kəndində, istər Şəmşor kəndində, istər Səyaloğlu kəndində, istər Saraçlı kəndində, Bolnis rayonunun, istərsə də Doğmuğanlı kəndi, Bədini kəndi, Kəpənəkçi kəndi, Şulaver, Sesvetdinin kəndləri, Sadaxlının kəndləri, Dəmiyə Göraxı, yaylaxır adını çəkə bilmir, Ağam Məhdi kəndinin məktəb kollektivi, Doğmuğanın məktəb kollektivi və rayon, Marmar rayon bələdiyyəsi rəhbərliyinə də mən fürsətdən istifadə edib təşəkkür etmək istəyirəm. Onlar da bizə dəstək oldular. Eyni zamanda Zalba rayonunda yaşayan bizim Azərbaycanlılarımız dəstək oldular. Marmar rayonunda təkcə Azərbaycanlılar yox, həm də Gürcü qardaşlarımız bizlə beraber dəstək oldular. Bizim qonşuluğumuzda olan notarius öz
ofisini boşaltdı, bizə verdi, biz yükləri orada topladı. Burada məktəb uşaqları gəldilər, oğlanlar, qızlar yüklərin qablaşdırmasında iştirak elədilər. Türkiyənin Gürcistandakı səfirliyinin çox böyük dəstəyi oldu bizim getməyimizə. Azərbaycanın iş adamlarının burada böyük bir birliyi var, təşkilatı var, Azərbaycan təşkilatı. Onlar bizə nəqliyyatla dəstək oldular. Hər birinə, Nəqon müəllimin rəhbərliyi ilə, Sənan bəyin köməkliyi ilə hər birinə ürəkdən təşəkkür edirəm. Və biz bunu sərhədi keçəndən sonra sərhədə ən yaxın olan Kars valiliyinə çox təşəkkür edirəm onlara diqqətlərinə görə. O birisi gün vali bizlə görüşmək istədi, vali ilə görüşdük. Çox təşəkkür edirəm, vali çox Gürcistanın haqqında çox yüksək fikirlər söylədi bizim dövlətimizlə bağlı. Məndə olan məlumata görə 30-a qədər tir gedirdi buradan Gürcistan azərbaycanlarından və getməkdə davam edir, hazırlıq da davam edir və hər kəsə mən təşəkkür. Karsda Gürcüstan Azərbaycanlıları Konqresinin nümayəndə heyətinə göstərilən diqqət və qayğıya cəhd rəhbərliyi biganə qalmamışdı. Gürcüstan Azərbaycanlıları Konqresi Türkiyə Cümhuriyyətinin Kars Qafqaz Universiteti öğretim üyəsi sayın professor doktor Erol Aydına göstərdiyi xidmətlərdən dolayı Türkiyə Cümhuriyyətinin Kars şəhərində yaşayan hörmətli Kamil Yılmaza Gürcüstan və Türkiyə arasındakı xalqlar dostluğuna göstərdiyi xidmətlərdən dolayı Gürcüstan Azərbaycanlıları Konqresinin fəxri elçisi adını vermişdi. Gürcüstanda yaşayan müsəlman ruhanilər Türkiyədə zəlzələdə həlak olmuş vətəndaşları da unutmamışdılar. Belə ki, Boynisi bələdiyyəsinin Faxralı və Kəpənəkçi kəndlərinin məscidlərində və eləcə də bir çox məscidlərdə zəlzələdə dünyasını dəyişənlərin ruhlarına dualar oxunmuşdu.